salam abdrentler. Tigreka 2. devam ederek Az kalıp 16. sualdayık. 16. Mən orada ətədi silsiyanı qeyd alıram. A10 5 de kvadrat. Bərabər de A3. D fərqli 0. S20 bərabər de 306. D bərabər e, de sual. Tələb olunurdu. E, eynən topluydu. toplu idi. Toplu yığımda da sualı sizə göstərim. A topluda 312-ci sual. Eynən. Aha. İndi isə bunu necə yanaşıram? Asandır idi. A3+7-də kimi atdım. Adamlar var ki, onu A1 üstə 9-də kimi açdılar, amma belə də olar. Belə açmalıyıq bu A3 xəttinə. A3-lər orada ixtisaq etdə. Yəni islah olanda 5 hmm, te kvadrat beraber 0 ve oradan da demir terzi harizine çıktı 7 5 de beraber de 0 ayrı ayrılıkta 0'a beraber edin de biri 0 da biri ise 7 bölü 5 de 0'ı nezere almıram çünkü 0'dan farklı şartı verilmişti o bize lazım değil hmm. İndi ise S20'ni açıram yani orada ıı, ədədi siz sen siz yaxşı bilirsiniz 2A1 üstə gəl 19D böl 2 vur 22 kimi açılmalı idi. Aha, 2 və 20 ixtisar gedir 10 dəfə və verilənləri yerinə yazırıq və iş bitir. 306 bərabərdir. İfadə mötərizədən mütləq şagidlərimlə biz 3 gün əncə bu misalı ləfədə həll etmişdik, hətta mızakirəyə də qoymuşduq. Niyə? Uşaqlarımla biri bunu həll edərkən deməli orda d-nin yerinə 7/5 qoyanda bu ifadəni mötərizədə götürmədiyi nə görə vurma əməlini birinci yerinə yetirmişdi. Yəni 7/5 qoymur. Burda onu 5-lə ixtisar aparmışdı. Məndə ona dedim ki, ifadə mötərizədədir. Özləri izləsələr biləcəklər ki, məlimləri düz deyil. Oldu belə bir hadisə. Yəni bu mötərizədədir, mütləq dedim və indi isə davam edə 306 bərabərdir. Ötürüzünü vurdum, atsam. 21 üstü gel 190 də. Hə, sonra denin qiyməti 7 böl 5 də. Qoyun tabuna birə orada çətinəcə yoxdur ki. 21 üstü gel 190 vur 7 böl 5. Hesablamanı mən etmirəm. Buradan a tapmak problem değil. Aha. Sonra deməli, 17-ci sual kimi mən göstərərəm orda kombinzona birləşmələr nəzəriyyəsi ə, nə aid bir sual idi. Yəni eynən topluda yoxdur, amma mən şagirdlərimə etmişdim niyə? Çünki güvən əşyaları kitabında var idi. Özləri idin iznəsələr biləcəklər, düz deyirəm. Orda 6 nöqtədən neçə düz xətt keçirmək olar? Sual belə idi və orda kombinzon etməyə gözdə var. Orda belə deyir, "Çevrə üzərində 6 nöqtə qeyd olunmuşdur və bunlardan, desən 5 istiyir, hətta neçə düz xətt keçirmək olar?" Belə bir şey idi. Ha. Deməli 6 nöqtədir və onlardan neçə düz xətt keçilməyə olar? Şəkil bilir ki, bunu kombinasiyadan etməli idi. Və düstura görə 6 faktorial aşağıda 2 faktorial vur 4 faktorial. Dəvlər ixtisag etdi. 5 vur 6 qaldı bildiyiniz kimi və 15 elədi sualımızın həlli. Ha. 18-ci sual kimi mən konusu göstərmək istəyirəm. Konus da çox rahat gəlmişdi fırlanma cisimlərindən. Deməli konusun hündürlüyü verilmişdi. 5 santimetr. Və tepədən başlayaraq 2 santimetr məsafədə bir kəsik keçirilmişdir. Yəni orada balaca bir konus alınmışdır yuxarıda və kiçik konusun həcmi verilmişdir 24 və böyük konusun həcmi tələb olunurdu. Burada bildiyiniz kimi oxşarlılıq qayda V1/V2 bərabərdir k kub. Bu qayda ümumiya ilə topludur da. Çox var. Hıh. Yəni yuxarıdakı konusun bal böyük konusa oxşardır. Ve kakim orada hündürlükleri nispeti nezara alınmalıydı bu şekilde. Aha. Şimdi ise gəlin yani hele edək. Deməli, balaca konusunun hecmi 24, büyük konusunun həcmi V2 olsun. Beraber de balaca konusunun hündürlüyü 2, büyük konusunun 5 5'te. Ve kubu kimi nezara aldık. Ve 24 bölü V2 beraber 8 böl 125. Ve buradan tənasübdən V2 beraber de 375 asdan, konusasanda da ya, kökə ilə də qarışıq sala bilərdilər, amma sağ olsunlar, səliqəli salablar. Mhm. Mm 19-cu sual kimi mən göstərirəm orada mm, tənliyi var idi, tənliyi. Ay Allah, o necə asanda idi də. Deməli, biraz kök də qatmışdılar. Yəni misal belə idi. 4 - kök altında 12 bərabərdir 4 + kök altında 12. Biraz vahiməli idi. Yəni şagird bunu görəndə geri çəkilərdi. Yəni orta səviyyə şagird inanmıram bu suala girişdə. E, yəni mən nə deyirəm burada? Deməli bu qalır. Bildiyiniz kimi mən bunu bölürəm. Bunu buna bölürəm. Bərabər 4 + kök 12 / 4 - kök 12. Və bunu qoşmasına vurub irrasionalıqdan azad edirəm. Yəni ə, sağ tərəfi ə, azad edərkən məxrəcdə 4 + kök 12-yə vurarkən bildiyiniz kimi yuxarıda 4 + kök 12-nin kvadratı, aşağıda isə ə, 4 alınır. Yəni a - b + 16 - 12 4 alınır və askalıq tərərək bərabərdir 4-2 çıxar. Burda da kvadrat kökə a para 4+ kök 12 qalır. Yəni 2+2 kök3 qalır və oradan 2 mötərizə xariznə çıxır 1+ kök3 və ikilər ixtisar nə qaldı x-0.9+ kök3 bərabərdir 1+ kök3. Kök3-lar islah olunanda və buradan x çox rahatlıqla tapıldı. 1 tam 0.9-dur cavab. Aha, 20-ci sualı kimi mən göstərirəm trapesiya, nə trapesiya superiorda. Aha. Deməli, trapesiyada bərabər yan və idi. İti bucağın kosinusu verilmişdə 4-ün 5-ə kimi nisbəti bir də oturacaqların fərqi verilmişdə 8 bir də perimetr tələb olunurdu və daxilində də çevrə var idi da. Çevrə var idi daxilində. Deməli, a bildiyiniz kimi qoysam, qoysamsa, biçikətə deyə biləyəm ispat edir. İndi yaxşı, mən bura 4 qoysam, bura 5 qoysam, onda bu oturacaqların fərqi niyə verir? Nə mənada? Çünki belə atsam, birinci sı atmaq olmaz. O 4-lə 5 deyil, 4K-nə 5qadır. İkincisi Şaqid atsa da, 5 qoysa bura, bura da 5 qoyacağıq və içində çevrə var, piramidir hazır. Niyə? Çünki yan tərəflərin cəmi oturacaqların cəmi ilə eynidir. Ona görə, yox, onda bu hərəkət etmək olmaz. 4K, 5K atıram və Və deməli bura da 4k, 5k bərabər yanla da və bura balaca bir a, bura balaca bir a. Xotracaqların fərqi, yəni a + 8k - a = 8 və bura da a-lar islaholundu 8k = 8k = 1. Hə bax indi, indi aşkar olunur ki, sən demə yan tərəf 5 imiş və yan tərəflərin cəmi 10dusa, daxilində çevrə varsa, artıq 1 metr. Deməli yan tərəflərin cəmi 10, e, xotracaqların e, da cəmi 10, 10 və toplam 20. Bu şəkildə tapqisi super idi və bitdi. Hələlik görüşərik. 5 dəqiqə salımız qaldı.